İnsan neçə dəfə sevə bilər? Bir dəfə. Bir ürək bir dəfə sevir. Sevmisiniz? Mən uşaqlıq vaxtında, ondan sonra yox. Necə oldu? Necə oldu? Heç də məktəb vaxtı olmuşdu. Elə, elə. Məktəb vaxtı sevdim, heç də. Sonra uşaq idim də, uşaq sevgisi nə olacaq? So, belə. İnsan həyatında neçə dəfə sevə bilər? Məncə 2 dəfə ya da 3 dəfə, ondan artıq yox. O da birinci sevgi uşaq olanda olur bizdə məktəbdə. O da ən heyecanlı sevgi olur məncə. Sonra uca biz böyüyəndə 18-20 yaşında universitetdə olsun ya da işdə kimlənsə qarşılaşırıq. Məncə o əsl sevgi olur mənim fikrimcə. Siz sevmisiniz? Sevirəm, nişanlıyam. İnsan sizcə neçə dəfə sevə bilər? Elə insan var bir dəfə sevir və sonuna qədər onunla birlikdə olur. Elə insan var ki, hər gün birindən yaxınçılıq qurur, sevgili olur. İnsan bir dəfə sevər. Niyə? Birdən artıq olmaz. Niyə? Yəni artıq o yalan bir şey olur da. Hani